Vətəndaşların problem və təkliflərini dinləmək və onların tez bir zamanda həllini təmin etmək məqsədi ilə Azəriqaz İstehsalat Birliyinin açıq mikrofon aksiyası davam edir. Səyyar qəbul otağı bu dəfə Bilasuvar sakinləri üçün qaplarına açıq elan etdi. Qaz təminatı ilə bağlı heç bir çətinliyimiz yoxdur. Qış aylarında istehlak etdiyimiz qaza görə yaranan debitor borcu ödəmək üçün bizə az müddətdə mühlət verməyinizi sizdən xahiş edirik. Bu sözləri Bilasuvar rayonunun Xırmandalı kənd sakini istixana fəaliyyəti ilə məşğul olan Talih Əhmədov açıq mikrofon aksiyası çərçivəsində keçirilən görüş zamanı bildirib. SOKAR Azəriqaz İstehsalat Birliyinin Yeni Qazlaşma və İnkişaf Şöbəsinin rəis müavini İlham Ehbalıyev, birliyin ölkədə sahibkarlığın inkişafı üçün üzərinə düşən öhdəliklərin həllinə daim diqqətlə yanaşdığını, birliyin səlahiyyətləri çərçivəsində bütün lazımi dəstəyin verildiyini qeyd edərək sahibkarın ünvanladığı müraciətlərlə bağlı ona köməklik edilməsi üçün tapşırıq verib. Rəhbərliyin təşəbbüsü ilə keçirilən 61-ci açıq mikrofon aksiyası çərçivəsində 34-cü sahibkarlarla görüş Biləsuvar şəhərində nəzərdə tutulmuşdur. Qısaca bir məlumat verim qazlaşma haqqında. Biləsuvar şəhəri üzrə qazlaşma 100%-dir. Rayonun 26 yaşayış məntəqəsi var, 26-sı da qazlaşdırılmışdır. Sahibkarlarının, həmçinin də vətəndaşlarının bütün müraciətlərini dinləməyə hazırıq. Buyurun, kimin nə sualı, nə problemi varsa çıxsın, səsləndirsin. Biz də müraciətləri qeyd eləyək, çalışaq, tez bir zamanda onların həlli tapılsın. Çıxış edən digər sahibkarlar təbii qazın verilməsi ilə bağlı heç bir problemlərin olmadığını bildirərək, SOKAR Azəriqaz İstehsalat Birliyinin rəhbərliyinə təşəkkür ediblər. Sahibkarlarla yanaşı sakinlər də səyyar qəbul otağının imkanlarından istifadə edərək üzləşdikləri çətinliklərdən söz açıblar. Görüşdə qaz xəttinin yerinin dəyişdirilməsi, qapı keçidinin quraşdırılması, fərdi qazlaşma, küçə qaz xəttinin çəkilməsi, sonradan ödənişli sayğacın əvvəlcədən ödənişli sayğacla əvəz olunması ilə bağlı bir sıra müraciətlər daxil olub. Mən Səmədabad kəndindən gəlmişəm Biləsuvar rayonuna. Mənim orada qardaşım var, hal-hazırda işlədi, gələ bilmədi. Qaz çəkiləndə o kəndə ona qaz verilmədi sitəsindən. Dəfələrlə müraciət eləmişik, ona qaz çəkilmir. Xahiş edirəm, gəlibsiniz, eşitmə görə problem həll edirsiniz. Bir dənə Səmədabadda bir dənə adamın qazı yoxdur da, sahib Şöhrət Hazbabaoğludur. Biz mərkəzi küçədə olduq, Mübariz İbrahimov küçəsində. Demək, orada bizim 2 metr hasarın hündürüdü. Qaz xətti hamısı o hasarın üstündən keçir. O da mənim indi son vaxtlar evim var, o pəncərəyə, qapıya mane olur. Müraciətimiz smart tipli sayğacın bağlıdır. Yəni ailədə 3 ailə yaşayırıq, biri 11 nəfərdir. Yəni bu ödənişləri çatdırmaq olmur. Biz istəyirik ki, yəni smart tipli sayğac quraşdırılsın ki, yəni biz bilək ki, ona vəsait indi 20-30 manat yəni yükləndi ki, bunu istifadə edək ki, bilək ki, budur. Tədbirdə iştirak edən Bilasuvar rayon icra hakimiyyətinin, eləcə də kiçik və orta biznesin inkişafı agentliyinin məsul şəxsləri keçirilən aksiyanın vətəndaş müraciətinin birliyin rəhbərliyinə maneəsiz şəkildə çatdırılmasına xidmət etdiyini qeyd ediblər. 30-a dək ünvanlanan müraciətlə bağlı istər sahibkarlara, istərsə də sakinlərə bütün lazımi izahatlar verilib. Bir sıra müraciətlərin həllinə dair yerindəcə tapşırıqlar ünvanlanıb.